Bismillahirrahmanirrahim. Elhamdülillah Rabbil alemin. Errahmanirrahim. Malik yevmiddin. İlahul evvelin vel ahirin. El melik el hakkal mubin. Ve salatu ve selamu ala eşrefil enbiyayı vel murselin. Men ba'sahullahu rahmeten lil alemin. Ve hidayeten li halka ecmeyin. Aleyhi ve ala alihi tayyibin. Ve sahabetihil ekremin. Enver el huda ve mesabihi duca ve ahşurna tahta livai seyyidil murselin ve edhilna el cennete ma'hum ecmeyin. Ama ba'd, mühterem Müslümanlar, ilk önce siz salamlayıram. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Ama sonra tahminen 2 aylık fasileden sonra ki müəyyən səbəblərə görə və məlum səbəblərə görə başımız biraz qarışıq idi və dərs keçmək, belə deyək, imkanından malik deyildi. Bu səbəbdən də təxminən 2 aydır ki, yəni dərslərin keçilməsində müəyyən bir fasilə yaranmışdı və Allaha həmd və şükürlər olsun ki, artıq bu müddət bitdi və artıq yeni bir məkanda, yeni bir şəraitdə, yeni bir imkanlar daxilində artıq dərslərimi inşallah keçmək imkanına malik olacağım və artıq bundan sonra təbii ki, rahat bir şəraitdə, rahat bir yəni üslubda artıq 24 saat yəni müddətində artıq dərsləri keçmək yəni imkanına, şəraitinə elhamdülillah malik olmuşam. Və bu səbəbdən də yəni artıq bundan sonra dərslərimiz davam edəcək və ümumiyyətlə yəni keçilən dərslər yəni belə düşünürəm ki, 2 istiqamətdə olmalıdır və olacaqdır inşallah. Bunlardan birincisi Əhl-i Sünnə vəl Cəmanın əqidəsini, fikrini, mənhəcini və s. yəni tarixini ümumiyyətlə, tarixi şəxsiyyətlərinin, yəni onlar barədə məlumatların verilməsi və s. ümumən Əhl-i Sünnə vəl Cəmaa barədə məlumatlar vermək, dərslər hazırlamaq, kitabları şərh etmək. Məlumdur ki, biz yəni 5 dənə kitabın şərhini davam etdiririk. Artıq neçə ildir. Bunlar yəni birincisi yəni fiqh kitabıdır, məlumdur. Deməli Şeyx Albani rahimehullahın tələbəsi Adil Əl-Əzzazinin Tamamul Minna fi Fiqhil Kitabı və Sahih-i Sünnə kitabıdır ki, onu şərh eləyirik və təxminən artıq Təharət kitabının sonuna gəlib çatmışıq, yaxınlaşmışıq və ki artıq o kitabı yəni təharət bölümünü tamamlayıb inşallah namaz bölümünə və qeyri bölümlərə keçəcəyəm və ikinci kitabımız deməli doktor Mahmud Taxanın Teysir-i Mustalahil Hədis kitabıdır ki, bu da hədis elmi barədə yəni məlumat əldə etmək üçün ibtidai təbii ki səviyyədə bir kitabdır və bunu da faydalıdır düşünürəm ki, çünki hədis elmi yəni hər bir kəsin öyrənilməsi, bilinməsi, bilməsi gərəkən elmlərdəndir. Həmçinin üçüncü kitab, deməli, Muhammed bin Abdülvahab, yəni Şeyxülislam, Muhammed bin Abdülvahabın 3 əsas kitabıdır. Bu da mühüm bir kitabdır. Yəni hər bir kəsin bilməsi vacib olan mühüm mənbələrdəndir. Həmçinin 4-cü kitab İmam Əhmədin, Əhl-i Sünnə vəl Cəmanın imamı İmam Əhmədin, İmam Əhməd ibn Həmbəlin Üsul-i Sünnə adlı əqidə kitabıdır. Bu da çox mühüm bir kitabdır və bu kitabları inşallah tamamlamaq, yəni irəli getmək, aparmaq, yəni aparmağı düşünürəm. Həmsinin 5-ci kitab İmam Əbdülğani Əl-Maqdisinin Əl-İqtisad fil-İtiqad adlı əqidə kitabıdır ki, bunun da yəni bu kitabların, 5 kitabın inşallah
şehirlerini devam ettireceğim ve hepsinin yakın geleceğinde tabii ki başka menbelere, yani bu kitaplardan en azından ikisi büyüğüydü hacmi, yani fik kitabı ile hadis ilmi barada olan Teysirül Müstalal hadis kitabının hacmi nispeten büyüğüydü, ona göre de bir müddet hele devam edecek. Lakin üç kitabın en azından yakın müddette tamamlanması mümkündür ve çalışacağım ki tamamlayayım ve yeni kitapların yani şerhine yani başlamak yani düşünürüm, planlaştırırım böyle diye ve yakın geleceğe de düşünürüm ki Şeyhülislam Muhammed İbni Abdülvahab'ın Tevhid kitabını yani şerhine başlayaq, yani Kitab-ı Tevhid'in şerhine başlayaq, hamsinin yani balaca həcimli mühim yani mənbələr sayılan, məsələn Erbəin Nəvəviyyə və s. məsələn Kəşf-ü Şübhət, Qavaidül Erbəyə və s. bu cür Navaqidül Üsləm və s. bu cür yani kitabların inşallah yaxın belə deyək gələcəkdə şərhinə başlayıb yani müəyyən mənada irəlləməyi düşünürəm. Həmsinin uzaq gələcəkdə belə deyək, uzaq gələcəkdə ən azından Qurani Kərimin təfsirini başlamaq, deməli surə-surə ən azından, həmsinin Kutub-i Sittədən deməli Əl-Buxari, Müslim, İmam Əl-Buxari, İmam Müslim, İmam Əbu Davud, İmam Tirmizi, İmam Nəsəyi və İbn-i Məcənin kitablarının şərhini yani keçməyi inşallah düşünürəm. Təbii ki bu böyük bir məsələdir. Yani ən azından yani vardığımız yerə qədər Allah müsait edərsə, yani necə deyərlər, ömür verərsə, yani getdiyimiz ulaşdığımız yerə qədər, çatdığımız yerə qədər ən azından uzaq gələcəkdə belə deyək, yaxın vaxtlarda deyil, ən azından bu istiqamətdə irəliyib Əhl-i Sünnə vəl Cəmaanın deməli əqidəsini, fikrini, tarixini, təfsirini və s. barədə məlumatlar əldə edəcək. Birinci, yəni mövzu, yəni birinci düşünürəm ki, birinci irəliyəcəyimiz istiqamət bundan ibarətdir və ikinci də təbii ki və düşünürəm ki, heç də birincidən yəni zəif olmayan və ya daha əsas olan günümüzün yəni aktuallığı səviyyəsində bu da bidət əhlinə, bu da nədir? Bidət əhlinə rəddiyə vermək. Çünki bəllidir ki, məsələn, sosial şəbəkələrdə və s. yəni müəyyən o azmış tayfalar, sapıq firqələr yəni sələflərin əleyhinə, yəni müəyyən rəddiyələr, nə bilim şübhələr və s. gətirirlər, yayırlar və cəmaatın arasında müəyyən çaşqınlıq yaranmasına, yəni nədən olurlar, səbəb olurlar. Və biz də təbii ki, elm əhli, elm tələbələri, təbii ki, gücümüz yetən qədər, təbii ki, yəni buna rəddiyə verməliyik və bu məsələləri bəyan etməliyik ki, insanlar, xalqımız azmasın və düzgün İslamı, səhih İslamı Allahın nazil etdiyi Peyğəmbərə nazil olan Peyğəmbərin gətirdiyi İslamı öyrənsin, bilsin və yaşasın. Yəni, əməl etsin və o İslamı neynəsin, yaşasın. Yəni, hədəf budur və artıq düşünürəm ki, bundan sonra bu istiqamətdə, yəni, təbii ki, ətrafımızda müəyyən yəni, sapıq firqələr var. Bunlar kimlərdir, misal üçün, məsələn, ən təhlükəliləri kimlərdir, rafizilərdir. Məsələn, rafizilərdir, sonra xavaricilərdir, təkfirçilərdir, ondan sonra sufilərdir, əşarilərdir və s. Həmsinin deməli, peyğəmbərliyi iddia eləyən o sapıqlar, hətta kafirlər, o Ələskərin, Alekseyin adamları. Təbii ki, bunlara rəddiyə verilməlidir və veriləcəkdir Allahın izni ilə düşünürəm ki, və ara sıra artıq yəni, bu istiqamətdə, bu iki istiqamətdə inşallah düşünürəm ki, yaxın, orta və uzaq belə deyə gələcəkdə irəliləməyi, dərslər keçməyi düşünürəm Allahın izindən. Allah subhanahu taala müsait etdiyicən, ömür verdiyicən və necə deyərlər, həyat davam etdiyicə bu istiqamətdə Allahın izindən irəliləməyi düşünürəm. Allah razı olsun. Sonda yəni dua edirəm ki, Allah subhanahu taala bizim bu əməlimizi
onun halis veçi üçün, yani etmesini etsin, hemsinin halkımıza hidayet versin ve hemsinin Müslümanları islah etsin ve Müslümanları bir itikad, bir əqidə üzerinde cem etsin, toplasın ve Müslümanların hemsinin demeli hastalarına şifa versin ve ölenlerini iman ile, kelime-i şehadet ile öldürsün. Amin. Allah razı olsun. Esselamu aleykum ve rahmetullahi ve berekatuhu.